Bakıda dəhşətli intihar hadisəsi baş verib. 50 yaşlı kişi elə özünü işlədiyi mağazada asıb. Hadisə baş verən ünvandayıq. Nizami rayonu Əlif Hacıyev küçəsi 19 ünvanında. Mərhum isə bu mağazada işləyirdi və elə özünü də burada asıb. Masallı rayon sakini Fariz özünü səhər saatlarında asıb. Onun öldüyündən ilk olaraq yaxın obyektdə işləyən şəxslər xəbər tutublar. Onlar mağazanın qapısının yarıya qədər bağlı olduğunu görüblər. Bundan sonra mağazaya gələndə dəhşətli mənzərənin şahidi olublar. Mərhumu asılmış vəziyyətdə görüblər. Yaxınlıqda yerləşən obyekt sahiblərindən öyrəndi ki, mərhum özünü asmamışdan əvvəl məktubla yazıb qoyub. Araşdırmalar davam etdirilir. Onun ölümünün əsas səbəbləri ekspertizanın rəyindən sonra məlum olacaq. Hazırda meyit aidiyyat üzrə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinə verilib. Faktla bağlı Nizami rayon prokurorluğunda 125-ci maddə ilə cinayət işi açılıb. Onda deyim ki, mərhumun 8-ci və 3-cü sinflərdə oxuyan iki övladı var.